Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış müğənni Mətanət Əsədovanın həbs olunması ilə bağlı xəbərlər yayılıb. Yeni Sabah az xəbər verir ki, bu barədə sosial şəbəkələrdə iddialar irəli sürülüb. İddialara görə Mətanət Əsədova insan alverinə görə həbs edilib. Məlumata görə o bir neçə qadını evində pul qarşılığında iş adamlarını satırmış. Məsələ ilə bağlı müğənninin özündən açıqlama almaq istəsək də telefonu bağlı olduğu üçün suallarımız cavabsız qaldı. Müğənninin sənət dostları da məsələdən xəbərsiz olduqlarını bildiriblər. Binin mətbuat xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev isə bu barədə onlarda məlumat olmadığını deyib.